Həm bu Live Sport mağazasının sahibidir. Bizim əziz dostumuzdur. Eyni zamanda Vətən müharibəsi iştirakçısıdır. Mənim əziz qardaşımdır. Və çox istədim Zaur özü bugün bunu gətirsin bu səhnə. Bu belə görünməyinə baxmayın. Ən müasir, ən son texnologiyadır. Qızıl suyuna çəkilmiş, çox bahalı. Burada 8 min, 10 min var da rahat, hə? Qızıl suyuna çəkilib və burada 60 kilo var. Deyəcəksiniz bu boyda bədən üçün 60 kilo nədir, amma tapşırıq çox başqadır. Zaur əzizim, qısa olaraq istəyirəm sən məlumat verəsən Axşamınız bizə. xeyir olsun. El Canlıda canlı canlı bütün iştirakçıları, tamaşaçıları salamlayıram. Live Sport az olaraq biz Azərbaycanda idman qidalar və aksesuarlarının satışını edirik. Həmçinin də idmançılara hər zaman istənilən bir yerdə dəstək oluruq. Pərviz bəy bizim yaxın dostumuz, qardaşımızdır. Bu gün də Pərvizə dəstək olacağıq burada. Çox İndi sağ olun. minnətdaram. İndi sizin Qantellə bir video elədik. Kişinin 400 min manatlıq kontraktı pozuldu getdi də bilirsiniz. İndi gərək biz onu necəsə 400 min manat biz kompensasiya eləyək. Pərviz Qasımov bir ürəklə, alqışlarla dəvət edək, xahiş edirəm mərkəzə. Gəl mikrofonla bərabər gəl, xahiş edirəm. Mikrofonla bərabər gəl. Oxumaq üçün mikrofonla bərabər, oxumaq üçün. Bizim aramızda olan dostluq maddiyyatdan hesablanmır. Pərviz Hə, qardaş. hər şey pulu belə bağlayın bir-birinizin arasında. Elə pulu pulu belə edin.